Bugün Əlil Qadınlar Cəmiyyəti İctimai Birliyinin təşkilatçılığı və BMT-nin Etimad Fondunun maliyyə dəstəyi ilə Dərmi Masa təşkil olunub. Dərmi Masa Bakı şəhəri Gəncə və Quba Xaçmaz bölgəsində əlilliyi olan qadın və qızların ictimai xidmətlərə çıxışının təkmilləşdirilməsi layihəsi çərçivəsində ictimai yerlərdə əlilliyi olan qadın və qızlara qarşı psixoloji və emosional zorakılığa son qoyulması məqsədi ilə tədbirlərin koordinasiyasını yaxşılaşdırmaq üçün layihənin maraqlı tərəfləri və benefisiar təşkilatların iştirakı ilə baş tutub. Tədbirdə layihənin ilk 6 ayında görülən işler hakkında hesabat verilib. Biz getdikcə dövlət qurumu və qeyri-hökumət təşkilatları bir-birimizi tanıyırıq. Birbirimizə daha çox yaxınlaşırıq, daha çox əməkdaşlıq əlaqələri qururuq. Bütün bu əməkdaşlığımız isə sosial problemi olan insanların onlara fokuslanmaq, onlara dəstək olmaq, onların problemlərinin həllinə yönlənir. Bütün tədbirlərimiz üçün, bütün görüşlərimiz üçün sizlərin yanımızda olmasına görə sizə təşəkkür edirik. Memorandum bağlamışıq, əməkdaşlıq edirik, var olun. Bundan başqa dərmi masada təlimçilər təşkil edilən seminarların nəticələri barədə məlumatlar bölüşüblər. Əsas məqsədi layihədən bilirsiniz ki, həm əlilliyi olan qız qadınların öz haqlarının, öz hüquq normalarının bilinməsi, maarifləndirilməsi və məmurların, xidmət sektorunda olanların da təbii ki, empati hissinin və peşə etikasının yüksəldilməsidir. Bu sahədə görülmüş işlərin tam hesabatıdır. 6 ayda görülən işlərin uğuru barədə danışdıq, çünki hər birində yalnız layihə çərçivəsindən deyil, layihədən kənar da çıxan böyük dəstəklərə nail olmuşdu layihə. Bugün həm dövlət qurumları, həm qeyri-hökumət təşkilatları, həm fiziki şəxslər birliyi hesabına 6 ayda qürur verici bir nəticəni əldə etmişik. Əsas sahə də təbii ki, inteqrasiyadır. Əlil qız qadınların cəmiyyətə inteqrasiyasının çox yüksək səviyyədə təmin edilməsidir. Seminarlar əsasən aparılır əlil qadınlar və qızlara, eyni zamanda ailələrə, yəni ailə üzvlərinə və ən vacib, ən maraqlısı da odur ki, biz həmin layihəyə icmaları dəvət edirik və icmanın rolu həmin o əlillərin problemində necə olmalıdır. Ona görə biz bu seminarları 6 ay müddətində deyək ki, keçirmişik. Bizim 6 seminarımız olubdur. Davamlı olaraq da bilirsiniz ki, 3 il, 3 il yarıma qədər elə demək olar ki, bu layihə davam edəcək və əhatə edəcək hər seminarda iştirak edirlər. 30-35 nəfər iştirak edir. Bu layihənin gözəl nəticəsi olaraq odur ki, koordinasiya şurası yaradılıb və həmin o problemləri koordinasiya şurasında dövlət qurumlarından ibarət belə bir koordinasiya şurasıdır. Sonra bələdiyyələrdir deyək ki və ictimai birliklərdir. Bunlar birgə həmin o problemlərin qaldırılması var, tez mobil həll olunması, yəni daha tez və bir də var ki, müəyyən məsələlər cəmləşib, proqram çərçivəsində artıq müzakirə olunacaq və qoyulacaq dövlət qurumların qarşısında ki, əməkdaşlığı daha geniş biz həll edək. Əlilliyi olan şəxslərin rastlaşdığı problemlərdən, mövcud çatışmazlıqlardan adiyyatı dövlət qurumlarının nümayəndələrini məlumatlandıran QHT-lərin nümayəndələri, problemlərin müzakirəsi və planlanan işlər barədə diskussiya aparılıb. Problemin həllini necə etmək, elə tək dövlət qurumu bunu nəsə etsin, bu çox uzun bir məsələ idi. Ona görə gəldi və belə bir məsələ qoyuldu ki, icma infrastrukturunun burada yaradılması, onun deməli səfərbər olunması. Daha sonra Əlil Qadınlar Cəmiyyəti İctimai Birliyinin sözü gedən layihəsi çərçivəsində silsilə təlimlər və seminarların davamı olaraq media nümayəndələri üçün cəmiyyətdə əlilliyi olan qadın və qızlara qarşı münasibətin yaxşılaşdırılması sahəsi üzrə təlim təşkil edilib. Bildiyiniz kimi bugün dövlət tərəfindən daha doğrusu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin nəzdində biri protez mərkəzi olmaqla 15 reabilitasiya müəssisəsi fəaliyyət göstərir və həmin reabilitasiya müəssisələrində əlilliyi olan şəxslər reabilitasiyası həyata keçirilir və onlara xidmətlər göstərilir. Eləcə də onların reabilitasiya vasitələri təminatı həyata keçirilir. Və bugün keçirilən tədbirin də elə məqsədi ondan ibarətdir ki, əlilliyi olan şəxslərə cəmiyyətdə, onların cəmiyyətə inteqrasiyasını, eləcə də onlara göstərilən davranışları necə həyata keçirilməlidir, necə aparılmalıdır. Bu istiqamətdə layihələr həyata keçirilir və cəmiyyətə onların yenidən inteqrasiyası istiqamətində hansı layihələr görmək lazımdır və bununla bağlı müzakirələr aparılır.
aparmaqdır. Və düşünürəm ki, bu müzakirələr həm kütləvi informasiya vasitələri üçün, həm də qeyri-hökumət təşkilatlarının nümayəndələri üçün əhəmiyyətli olacaq. Çünki burada bizim əsas məqsədimiz ondan ibarətdir ki, biz cəmiyyətdə sübut edək ki, əlilliyi olan şəxslər heç də cəmiyyətin digər fərdlərindən geri qalmır. Təlimin yekununda iştirak edən jurnalistlər və media nümayəndələrinə sertifikatlar təqdim edilib. Sevinç Hüseynova, Bəxtiyar Nəsirov, STV Xəbər.